Məncə bu artıq heç kim üçün sir deyil ki, suyun həyat üçün böyük əhəmiyyəti var. Bioloji proseslərin əksəriyyəti, ümumən bədəndəki bütün mühüm bioloji proseslər sudan ya aslıdır ya da su iştiraki ilə baş verir. Bədəndəki hüceyrələrə gəldikdə, onların tərkibində olan sitoplazmanın əsası sudur. Hətta indi səninlə danışan mən özüm belə 60-70% suyam. Siz məni video çəkən böyük su çəni kimi təsəvvür edə bilərsiniz. Suya ehtiyac duyanlar sadəcə insanlar deyil. Bildiyimiz kimi həyat sudan aslıdır. Məs buna görə digər planetlərdə həyat əlamətlə axtararkən biz həmişə su axıtarışında oluruq. Bəlkə həyat digər maddələrdə də yarana bilər, lakin bildiyimiz kimi həyat üçün ən vacib olan sudur. Beləliklə suyun əhəmiyyətini anlamaq üçün gəlin onun quruluşundan və özü ilə necə əlaqədə olduğundan başlayaq. Artıq yəqin bilirsiniz ki, su bir oksigen və 2 hidrogen atomundan ibarətdir. Buna görə biz onu H2O adlandırırıq. Onların arasında kovalent rabitə var və bu rabitələrin hər biri elektron cütündən ibarətdir və hər iki atomda onlar mövcuddur. Deməli, bu 2 cüt elektronlar var. Sual yarana bilər ki, mən niyə ki hidrogeni bu küncdə yazdım? Niyə oksigenin tam əks qarşısında yazmadım? Çünki oksigenin də tək elektron cütü var. 2 tək elektron cütü. Bunlar həmşə bir-birini dəf edir. Elektronlar bir-birini tələyir və bununla da 3 ölçülü müstəvidə baxsaq, oksigen molekulyusu sanki tetraedr formasına malikdir. Bunu təsvir etməyə çalışacağam. Deməli, əgər buradakı oksigendirsə, sizin tək elektron cütünüz olacaq. Mən bunu kiçik yaşıl dairə kimi çəkəcəyəm. Burada isə digər tək elektronlar cütə. Sonra isə kovalent rabitəni alırıq. Buradakı bir hidrogen atomu arasında kovalent rabitə var. Daha sonra isə digər hidrogen atomu üçündə kovalent rabitə alınır. Gördüyünüz kimi tetraedr formasını alır. Demək olar ki, tetraedra bənzəyir. Bunun kimi sadəcə olaraq hidrogenlər molekulun yan tərəflərində yerləşir. Deməli, biz indi suya belə unikal vacib xüsusiyyətləri verənin nə olduğuna nəzər yetirəcəyik. Bir məqama fikir verək. Biz kimyada elektronları çox səlgəli nöqtələr kimi çəkirik. Həmçinin bu kovalent rabitələridə. Lakin bu əslində belə deyil. Elektronlar daim ətrafda fırlanır. Onlar ətrafda vızıldayır. Əslində elektronlar haqqında fikirləşəndə bu böyük ehtimalla onların harada yerləşdiyini göstərir. Beləliklə elektronları Burada və ya yalnız bu orbitədə təsəvvür etməkdən sə, daha çox müxtəlif atomların ətrafında bir toplu kimi təsəvvür etmək lazımdır. Sanki bu bulud onların hər dəfə ətrafında fırlanarkən elektronları tapmaq ehtimalını təsvir edir. Su haqqında maraqlı bir məqam ondadır ki, oksigen yüksək elektromənfiliyə malikdir. Hətta oksigen həddindən artıq yüksək elektromənfiliyə malikdir. Bildiyimiz ən elektromənfi elementlərdən biridir. O hidrogendən daha çox elektromənfidir. Deyə bilərsiniz ki, bəs yaxşı, elektromənfi olmaq nə deməkdir? Elektromənfilik elementin elektron aldığını göstərən elmi termindir. Sanki özü üçün elektronları saxlayır. Sanki elektronları udma prosesi baş verir. Oksigen elektronları ona birləşən atomlara verməkdənsə, onları ətrafında yığıb saxlayır. Sanki bu kovalent rabitədə deyirsiniz biz əslində bu elektronları bölüşdürməli idik. Oksigen isə bir az da məndə qalsın deyir. Əslində onlar hidrogensiz bu tərəfdə daha çox qalırlar. Nəinki hidrogenin ətrafında olduğu müddətdə. Nəyin baş verəcəyini təsəvvür edə bilərsiniz. Bu nisbətən mənfi yük yaradacaq. Deyə bilərsiniz ki, hidrogensiz yerdə olacaq. Məncə də elədir. Ona görə də onu burada çəkmişəm. Bu latın hərfi delta isə mənfi yükü ifadə edir və bu həmin mənfi yükdür. Çünki elektronlar mənfidir. Burada isə elektron çatışmazlığı və elektronlar oksigenin ətrafında daha çox qaldığına görə nisbətən müsbət yük yaranır. Sadəcə bir su molekuluna baxdıqda o elə də maraqlı görsənmir. Lakin bir neçə su molekulunun qarşılıqlı təsirinə baxarkən artıq daha maraqlı olur. Daha bir ədəd su molekulu çəkirəm. Deməli, bu oksigen 2 hidrogenin və onlar arasındakı rabitələr var. Burada mənfi yükümüz var. O biri üçdə isə müsbət yük. Təsəvvür edə bilərsiniz ki, nisbətən mənfi yükə malik olan tərəf müsbət yükdən ibarət olan digər tərəfə cəzb olunur və onlar arasındakı bu cazibə hidrogen rabitəsi adlanır. Deməli, burada hidrogen rabitəsi mövcuddur. Bu da suyun xüsusiyyətlərinin izahıdır. Bunu növbəti videolarda müşahidə edəcəyik. Hidrogen rabitəsi suya müxtəlif unikal xüsusiyyətləri verir. Hidrogen rabitəsi kovalent rabitədən zəyifdir, lakin ona maye halını vermək üçün kifayət qədər güclüdür. Əgər biz normal temperatur və təzyiqdən danışırıqsa, bu axırıncı təbiət onları bir-birinə cəzb edib uyğunluğu təmin etməklə yanaşı, onların bir-birinə qarışmasına da imkan yaradır. Beləliklə, burada hidrogen rabitəsini başqa su molekulu ilə təsəvvür edə bilərik. Buraya hidrogenlərimizi, rabitələri mənfi və müsbət yükləri qoymaq olar. Gələcək videolarda görəcəyik ki, hidrogen rabitəsi suyun axıcı olmasının izahıdır. Onun həm istiliyi keçirmə qabiliyyətinin, həm də temperaturu tənzimləmək xüsusiyyətinin izahıdır. Göllərin niyə donmamasının da səbəbidir. Bundan əlavə, soyuma və səthdə gərginlik, adheziya və koeziya kimi əlamətlərin də əsasıdır və biz bunu görəcəyik. Yəqin ki, bunlar arasında ən vaxtibini seçmək çətindir. Əgər bioloji sistemlərə nəzər yetirsək, Bu molekulundakı polyarlıq və hidrogen rabitəsi onun həlledici olaraq suda polar molekulları həll etmək qabiliyyətinin səbəbidir. Bunların hamısına növbəti videolarda baxacağıq.